Berlin Olimpiya stadionu tarixi oyuna ev sahibliyi etməyə tam hazırdır. Bir qədər sonra Avro 2024-ün bir qrupu çərçivəsində bu stadionda, futbol məbədində İspanya və Xorvatiya milli komandaları üz-üzə gələcək. İspanlar Almanya yığması ilə birlikdə Avropa çempionatları tarixində rekord göstəriciyə malikdir. Hərəyə 3 dəfə Avropa çempionluğu titulunu qazanıb. Görəsən, bu dəfə İspanlar artıq bu statistik göstəricidə şəriksiz və vahid liderlik mövqeyini ələ keçirə biləcəklərmi? Startda onları son illərin güclü kollektivlərindən olan Xorvatiya milli komandası ilə çətin sınaq gözləyir. Azarkeşlər nə fikirləşir? İndi onların düşüncələrini və təəssüratlarını öyrənəcəyik. Today, Espanol only. Oh, yeah, Espanol. Today, the first match, Spanish national team, Espanol national team against Croatia. What do you think about this match and what will be the score of this match? Sí. Yo quiero que España gane 3-0 a Croacia, pero siendo la realidad, España, Spain 2, Croacia 2. Çox maraqlıdır. Əlbəttə ki, çətin bir oyun gözlənilir və İspan azarkeşin fikrincə oyun 2-2 hesabı ilə başa çatacaq. What will be the score against Croatian national team? I expect 3-1, Spain wins. 3-1 İspanya milli komandasının qələbəsi ilə yekunlaşacaq. Azarkeş belə düşünür.